Milli Müdafiə Universitetinin rektor təyinatı olub. Apa TV-nin xəbərinə görə, professor general leytnant Heydər Piriyev universitetə rektor təyin edilib. Qeyd edək ki, general leytnant Heydər Piriyev indiyədək yeni yaradılan Milli Müdafiə Universitetinin rektor əvəzi kimi çalışıb. O bundan əvvəl Silahlı Qüvvələr Hərbi Akademiyasının rəisi olub. Xatırladaq ki, 2022-ci ildə Azərbaycan prezidenti Silahlı Qüvvələrin ali baş komandanı İlham Əliyevin tapşırığı ilə Azərbaycan ordusunun Türkiyə silahlı qüvərlərinin standartlarına uyğunlaşdırılması istiqamətində həyata keçirilən tədbirlər çərçivəsində hərbi təhsil sahəsində idarəetmənin təkmilləşdirilməsi məqsədi ilə Milli Müdafiə Universiteti yaradılıb.